Yine Hazreti Aleyhisselam'ın kelamıdır. Buyurur: El-mumin min nefsihi fi ta'b ve nasu minhu fi raha. Ben bu hadisi bayağıları bu balaca kitapçama yazanda yadıma aziz değerli kardeşimiz Hazı Şahin düştü, ağladım. İmam Ali Aleyhisselam der ki, mümin öz canında yorgun olar. Ama başkaları ise onun tarafından rahat olar. Bak budur. Özü yorgun idi kardeş, özü yorgun idi. Ama hiç kəs de soruşmur diye, necə sən? Bir narahatçılığın var, elə hamı öz dərdin deyirdi. Doğrudan da biz belə, bəzi insanlar var ki, ali cənabdırlar, böyük insanlardır. Heç bir dəfə soruşmuruk ki, onlardan ki, siz nə yiyirsiniz, siz nə içirsiniz, siz bəlkə xəstəsən, bəlkə sənə nəyəsə ehtiyacın var. Elə elə bilirik ki, elə onun borcudur ki, bizim dərdimizə o yansın. Biri gəlir, mənə maddi ehtiyacın var, biri gəlir, dərdim var sənə deyirəm, biri deyir, xəstəm var, biri deyir, bunu niyə eləmədi, biri deyir, niyə məclisimə gəlmədi, biri deyir, biri deyir. Amma bilmirsən ki, o sənin məclisinə gəlməyən günü harda olub. Heç xəbərin var, o harda olub. Bəlkə o belə bir yerdə olub ki, məclis müddətində heç oradan çıxa bilməyib. Bəlkə, nə bilirsən? Ağa buyurur ki, bax, mümin belə olur. İman əhli özündə, öz canında çox yorğundur. Çox narahatdır. Amma digər tərəfdən o yorğun canı ilə belə insanlar onun tərəfindən rahatdırlar. Bacardığı qədər insanlara çatır, ya maddi, ya mənəvi, indi nə qədər bacarırsın.